Salam değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Sizler için toyuğun döşetinden lezzetli bir resept hazırlayacağım. Gösterdiğim kaydada kesiri. Kasanın içerisine 2 kaşık simtan alabiliriz. Zövqe göre tuz, istiyod, soyu sos ve 2 adet sarımsak alab edib yaxşıca karıştırırıq. Sosumuz hazır oldu. Toyğun döşətini əlavə edib sosun içərisinə 15 dəqiqə saxlayırıq sosda. 2 adet kartofu qabığını soymadan göstərdiyim qədərdə doğrayırıq. Bir adet badımcanı eyni qaydada doğrayırıq. Rəndədən keçirdiyim olan pendirin içərisində bir ədəd yumurta vurub yaxşıca qarışdırıram. Hazırladığım resepti 25 dəqiqə bu vəziyyətdə pişirirəm. Sonra Holland pendirini əlavə edirəm üzərinə. 10 dəqiqədə bu vəziyyətdə pişiririk. Və gördüyünüz kimi, dəyərli izləyicilərim, reseptimiz hazır tam vəziyyətdə. Mənə dəstək olmaq üçün videonu bəyənib, kanala abunə olmağı yaddan çıxartmayın. Fikirlərinizi gözləyirəm.